Kufa şəhərinin küçə və bazarında onları dolandırırlar, insanlar onlara mətəl üzlə baxırlar ki, kimdirlər bunlar və sözsüz ki, qoşun daha çox olur, qoşun təbliğat aparır, əks təbliğat aparır ki, bunlar xaricilərdir, bunlar xilafətə qarşı çıxmışlardır, dindən çıxmışlardır, yəni çox belə şeylər. Amma insanlar, məsəl üçün, bilirlər İmam Hüseyin kimdir, Zeynəbi tanıyırlar, əlinin balasıdır, xanım Fatımiyə Zəhranın törəmələridir, bilirlər, bilirlər ki, imamdır, imam qızıdır. Amma üzdən tanımırdılar. Ona görə xanım Zeynəbin və İmam Səccadın və başqa nitqi, bəlağəti olan insanların missiyası idi ki, özlərini tanıttırsınlar və necə tanıttırırlar Quran ayələri ilə. Peyğəmbərdən statlar getirməklə, İmam Əlidən, xanım Fatımiyə Zəhradan statlar getirməklə. Bu şeylərlə onlar özlərini tanıttırırlar və xanım Zeynəbin orada o bütün səsliyin, küyün içində bilir ki, bazar səsli, küylü bir yerdir. İnsanların bunlara baxmağı çox mətəlçiliklə və birdən belə bunların gətirilməyi, insanların mətəlçiliklə bunlara baxmaqları, kiminin daş götürüb atmaqları, kiminin məsəl üçün hansısa bir ərzağı götürüb atmaqları, hansısa bir məsəl üçün meyvəni atmaqları onların üstlərinə və xanım Zeynəbin onda həqiqətən də boynuna gəlirdi ki, bir şücaətli bir qadın kimi orada bir xütbə oxusun. Xanım Zeynəb onları oyadır və xanım Zeynəbin dediyi o yanğılı xütbəsindən sonra İnsanlarda bir hal değişikliği olur. İnsanlar ayrılır, kadınlar ağlamaya başlayırlar, birbirlerine bakışırlar. Yani hakikaten de təsir edir xanım Zeynəbin o dedikleri. Ve insanlar deyir ki, niye böyle oldu? Axı, niye Əlinin balası bu cürünü öldürüldü? Peygamber nevəsidir axı bu? Hansı bir halına göre, hansı bir əməlinə göre, hansı bir hareketinə göre Hüseyin bu cürünü öldürüldü? Ve insanlar düşünmeye, o hallarının değişikliği onlara düşünmeye vadar edir.